Rusiya Silahlı Qüvvələrinin Qərb Hərbi Dairəsinin Mühafizə Tank Ordusunun mühəndis qoşunlarının rəisi Polkovnik Nikolay Ovçarenko İzyum rayonu Seversky kəndi ərazisindən keçən Şimali Donetsk çayı üzərində ponton körpü tikərkən qoşun qrupu ilə birlikdə öldürülüb. Ukraynanın Daxil İşlər Nazirinin müavini Vadim Danisenko bu barədə Rada telekanalının efirində məlumat verib. Ovçarenko ilə birlikdə Rusiya Müdafiə Nazirliyinin Qərb Hərbi Dairəsinin 45-ci Əlahiddə Mühəndis İstehkam Briqadasının 113-61 hərbi hissəsinin 18 hərbiçisi həlak olub, 46 nəfər yaralanıb. Ovçarenko, Qərb Hərbi Dairəsinin şəxsi heyəti arasında peşəkarlığı ilə ad çıxarmış zabit olub.